Hər vaxtınız xeyirli olsun, dəyərlən vətənlər və təbii ki, dəyərli Azərbaycanlılar. Murad Dadaşov yaxın otur. Bu gecə, bu gün və 21-ci əsrin 21-ci ilində sənə 5 video hazırlamışam. Bu gün 1-ci videonu efirə buraxıram. Murad Dadaşov. Şəhid ailələrini təqdir edən Murad Dadaşov. Əslində nəyə görə şəhid ailələrini təqdir etdi? Bu barədə Murat Dadaşov'un həyat yoldaşı Aytən. Bu dəqiqə nələr yaşanılır? Bunun siyasətə nə aidiyyəti var? Süleyman Süleymanlı. Hamsın izləyəcəyiniz bu videoda ölkədə rezonans yaradacaq. Məs bu videolar PAS TV-də 5 video. 1-ci videonu efirə verirəm. 2-ci, 3-cü videolarda 050 260 0000 Murat 000. Dadaşovla əlaqə yaradacam. 2 Murat Dadaşov Eşitmişəm Xəzər TV-də siyasi muhacirlər, bloqerlər məs bizlərə qarşı bu tənqidi, təkqiri belə deyək. Ə, gətirən bu siyasətə gətirən bizlərə qarşı eşitmişik ki, hansısa bir qara kampaniya qaraya xmaya başlayırsan. A? Əvvəlcədən qoy mən deyim, səndə eşidəsən. Yaxşı Murad Dadaşov, sənin Gənclik Şadlıq Sarayında, e, Gənclik e, metrosunun ətrafında, Zop Parkın yanında Yerləşən Tural Şadlıq sarayında yadına gəlir toyun yadına gəlir sənin həyat yoldaşın Aytən xanım mən sənin həyat yoldaşınla ailə ilə işim yoxdur aha ailə demişkən sənin qardaşın Fərid də gələcəm kokon kokon Fərid gecə quşu Tamilla bunlar sənə tanış gəlir bunlar növbəti videolarda Murat Dadaşov <coughs> yaxud İlham Əliyevə tərəqqi medalı aldırdığın o 366-cı Yoxsa neçə inci yadımdan çıxdı o rus batalyonunun hal-hazırda sənin işçin olan rus əsilli vay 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 vay. İndi bildiz şəhid ailələrinə təqdir edib. Bu sadəcə anonsdur, anonsdur və sonda qısa bir məlumatı verirəm ki biləsiniz. Murad Dadashovun arvadı Murad Dadashovdan boşanır. Normal bir şeydir, amma niyə? Aha. Deməli, hal-hazırda Murat Dadaşovun arvadı Muratdan boşanmaq, Ayten Xanım Muratdan boşanmaq mərhələsindədir. Çünki Murat Dadaşov onun Cimna Sultanova, Cimna Sultanovayla birgə məmur balalarına, cavan qızları, gəlin mədəni deyim də, PAS TV-də söyüş yoxdu axı. Mədəni dildə desək, təqdimatı ilə məşğuldur. Papaqərənfil, Murat Dadaşov, yoxsa Murat Dadaşova Rəddə düşüb. 1-ci videoydu. Sadəcə olaraq anonsu verdim. Növbəti videolarda Pas TV-də peçə odun və sənə pas soxacağam. Mədəni şəkildə, söyüş yox, təhqir yox. Hərdən elə tənqidi sözlər var ki, o pik nöqtəsi, radikal nöqtəsi, birbaşa da söyüşdən ağır olur. Mən bunu sənə yaşatacağam ki, görək sən bizləri Xəzər TV-də niyə söydürmək nağıtmaq istəyirsən. Hələ sənin o dezertiv qardaşına gələcəm. Hələ sənin özün hərbidə olmamısan, ona gələcəm. Sənin ailə problemlərini ortaya qoyacam. Hələ Murad Dadaşov, sənin Tamilla gecəquşu hansı cəza çəkmə müəssisəsində aşpaz işləyib, nələr var, nələr atandan danışacam. Murad Dadaşov, ki, yol idarəsi, də, nəqliyyat naz, ə, dəmir yol, hamsınız. Ya Məmmədov, şəkillər, videolar, faktlar bu başlanğıcı idi. Video 1 Pastv-də peçat. 2 3 4 5-ci videoda sən yıxılacaqsan. Bunu sənə mən söz verirəm. Kanal abunə olun Pastv Murat Dadaşon peçinə odun qoyacaq. Başladıq. Sağ olun.